Rəcəb ayının ilk gecəsi çox şərafətli gecədir. Bu gecənin bir neçə əməli var. Rəcəb ayının ayını görən şəxs belə desin: İlahi, bu ayı mənə əmin-amanlıq və iman, sağlamlıq və İslamla yenilə. Mənim və sənin Rəbbin qadir və böyük Allahdır. İlahi, Rəcəb və Şaban ayında bizə bərəkət ver. Bizi Ramazan ayına çatdır. Bizə oruç tutmaq, gecəni oyaq qalıb ibadətlə keçirtmək, dilimizi yersiz sözlərdən qorumaq, gözümüzü haram baxışlardan saxlamaq üçün kömək et və bizim bu aydan bəhrəmizi yalnız az və susuz qalmaqla qərar vermə. Amin.